Ələsgər Obaydın Qulam oğlu, 1956-cı ildə Ağdam rayonundan olmuşam. Özüm 2-ci qrup 50-əm, Qarabağ müharibəsi veteranıyam. Məcburi köçkün kimi Bakıda yaşamışam, torpaq almışam. İndi torpağımı mənim gəlib əlimdən alıblar, məmurların... Hansı məmurlar sizə? Məmurlar, yəni polis orqan işçilərinin əllərinin. Bəli, polisin əliylə. Hansı rayon? Nizami rayonu. Mənim bağışlayın. Çoraxan rayonu. Aha. Bəli, onların əlimdən alıblar. Məhkəməyə verdim, birinci məhkəmə. Onların heç bir sənət olmadan, sənət məndədir, burada lazımızı göstərə bilərəm. Məhkəmə onların xeyrinə qərar çıxartdı, ikinci məhkəmə. Dənə verdim, ikinci məhkəmə məni vəkil aldatdı, pulumu aldı, qoydu cibinə ki, məhkəməyə pul verəcəm, zənikini qutaracam, qutarmadı. Onların xeyrinə qutardı, üçüncü verdim, apeləşəyə məhkəmə. Bakı, nə deyirlər bu üçüncü məhkəmə? Ali məhkəmə. Ali məhkəmə, Ali məhkəmə də onları xeyrinə qutardı, onları iştirak eləmədən. Sizin bu iddianız ki var polisdə əməkdaşların əli ilə, konkret hansı idarənin əməkdaşları? 61-ci polis bölməsinin rəisi idi, ya da olsun. Onun polisləri gəlib gedirdi ora. Yəni, sizdə hansı, nəyə əsasən deyirsiniz ki, onların əli ilə bu məsələ olub? Onların əsası odur ki, deyirdi ki, mənim yanımda deyirdi ki, sən pul vermək, sən işini düzəldəcəm. Kim deyirdi? Bir nəfər adı çıxdı, indi o orada işləmir, polisdən volt ediblər. Yəni, bu məsələyə görə volt ediblər? Bəli, yox, məsələyə görə, yox, hər iş məsələyə görə, yox, o məsələyə görə volt edəmirlər, o ayrı şeydir. İndi də mən də xəstəxanaya düşdüyüm, xəstəxanadan da sonra məni çıxardılar, gələ bilmədim. İndi də hara verirəm, hara gedirəm, işləmir, qanun yox, polis yox, prokuror yox, məhkəmə yox ölkədə. İndi konkret hara müraciət eləmişsiniz indiyə qədər? Hər yeri eləmədiyim yer yoxdur, indi Heydər İlham Əliyevdən belə yazıram, cavab vermir. Daxilişlər Nazirinə yazıram, sonra həyətimi yandırdılar bunlar mənim. Kim yandırdı? Həmən onlar, o torpağımı zəbt edənlər, meyvə ağaclarımı. Hansı ki ildə orada 5-600 manat pul götürdüm, satıb xəşirdim. O, deyirsiniz torpağımı zəbt edənlər, onlar kimlərdir yəni? Onlar Sədərək, Naxçıvanın Sədərək rayonundandılar. Yəni bir məmurdular, yoxsa adi insanlardır? Adi insanlardır, məmur qohumları var şeydir, Nazirə kabinetində. Nə Sədərəyin oğludur, deyirlər, bilmirəm o, Sədərək pazarı kimin onun oğludur. Bax, o ikisidir onların adamı. Biri polisi, biri də Sədərək oradadır, onlardır. Bunlar beləliklə mənim əlimdən aldılar, mən də qalmışım. Təxminən nə qədər ziyan vurublar sizə? Təxminən mən satdım oranı, haradasa bir 50-60 minə satardım. Mənim sənətli torpağımdır, sənətli cibliyə var, burada sunqadadır, göstərə bilərəm. Sizin göstərim. Göstərim? Yox, sizin fikirlərinizi deyim. Sənətlərim varımdır. İndi bir şey də var ki, mənim... Adını da qoydular ki, niyə torpağa keçirsin, verirsin ona. Dedi ki, səndə şey yoxdur, nə deyirlər onun adına bu? Poçka vururlar, yəni... Katastr yoxdur. Katastrda 2 dəqiqə alıqdır, kompüterini vururlar. Poçkanı vuran kimi vururlar. Onda mən dəfələrlə deməli ki, Hikmət adında bir nəfə Sədərək, onun komitəsinin yanında oldum, qəbulunda oldum. Dedi ki, mənim gözüm üstə, mən bu işəl edəyəcəm, kibir işi, tembolü sən döyüksüsən. Dedim ki, birdən mənə aladarsan, dedi, söz ağızdan çıxar. Hayif ki, söz ağızdan çıxmadı, ayrı yerdən çıxdı ondan. Sonra mən oldum Əmlak Komitəsinin sədrinin yanında. Əmlak Komitəsində mənə söz verdi, eləmədi. Əmlak Komitəsində hamısı da hükümət bir adamdır. Pul alıb, iş görürlər.